rütbesi kesirdi. 13 onu vurublar. Ona göre de onu mecbur edirlər ki ölsün ki örtbas edirlər. Sağlam. Kanalımıza müraciət edən Hikmət Məmmədov deyir ki, onun cəbhəyə könüllü gedən oğlu Gizir Həsən Məmmədov yaralanaraq mülki xəstəxanaya gətirilib. Hərbiçimizin atası deyir ki, oğlu yaralı olduğu halda ona yardım edilməyir. Atasının sözlərinə görə onun oğlunu vurublar və işləri gizlətmək üçün onun oğluna yardım etmirlər ki, ölsün. Hikmət Məmmədov oğlunun silahlı qüvvələrin hospitalına aparılmasını və müalicə edilməsini ölkə başçısı İlham Əliyevdən və Müdafiə Nazirliyindən xahiş edir. Daha ətraflı şikayətçinin özündən eşidək. Mən Məmmədov Hikmət Tofiq oğlu. Oğlum Məmmədov Həsən Hikmət oğlu dünəndən gətirib atıblar bura. Heç kim ona müdaxilə eləmir. Mənim uşağım göz baxa-baxa ölür. Bir xahiş edirəm sizdən. Mənim uşağıma yiyə durur. Bu hospitala getməlidir. Vayendidir. Nəyə görə gəlib qrajdanska polisiyaya? Rütbəsi nə idi? Rütbəsi gizirdi. O öz könüllü gedir. Nə ilə bağlı gətiriblər bura? Yani ölməyini deyir. Deyirlər ki, maşından özünü atır. Əgər özünü atacaqsa, bu niyə öz könüllü gedirdi? Dəli deyil bu. Onu vurublar. Ona görə də onu məcbur edirlər ki, ölsün ki, örtbas edirlər. Sağalmağı ilə bağlı nə deyirlər sizə? Bu sağalmağı ilə bağlı heç nə demirlər. Çünki müdaxilə yoxdur. Yaşamaq şansı var hala? Yaşama şansı sıfırdır. Çünki bakan yoxdur. Bakan yoxdur. Həkim müdaxilə etsə niyə yaşamazsan? Bir skor sizin kimə şikayət eləmək istəyirsiniz? Mən bütün nazirə, bütün prezidentimə hamıya şikayət edirəm. Mənim uşağım ölməməlidir.